Nənə sələvat zikr edək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yessir li əmri və hlul uqdeten min lisani yefqahu qawli. Allahümme la təxzulni fihi li ta'arruzi ma'siyetik və la tadribni bisati nəqimətik və zəhzihni fihi min mucibati sakatik bimənnikə və əyadikə ya muntaha rəğbətir rağibin. Amin ya Rəbbəl aləmin. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, aramızda Peyğəmbər balaları, seyidlər var onlara və canlı vasitəsilə ölkə daxilində və ölkə hüdudlarından kənarda bizi izləyən hər kəsə. Allahımıza bir daha sonsuz həmdlər, sənalar olsun ki, bizə bu sağlığı nəsib edərək sübhün bu çağında ayların içərisində ən fəzilətli ay olan, bir ay ki, gecələri ilin bütün gecələrindən, günüzləri ilin bütün günüzlərindən, saat, dəqiqə anları ilin bütün saat və an dəqiqələrindən fəzilətli bir ayın sübhündə və öz evində, Allah evində ona üz tutaraq ibadət edib, əl açaraq dua etməyi bizə nəsib etmiş. Bunun üçün inanın, bunu hər dəfə vurğulamağı özümə borc bilirəm və xatırlatma ünvanı ilə qeyd edirəm ki, biz nə qədər şükr etsək yenə də azdır, nə qədər şükr etsək də haqqını əda edə bilmərik. Adəti üzrə sübh namazlarında günün duasının şərhi və izahı haqqında danışırıq. Bugün eyni zamanda da bildiyimiz kimi mübarək ayın mübarək ilk həftəsi cümə günüdür. Mübarək Ramazan ayının birinci cüməsidir. Həmi elə Ramazan ayı münasibəti ilə, həmi ilk cümə günü münasibəti ilə bütün dünya müsəlmanlarını, siz əzizlərimi başda dövrümüzün, zamanımızın imamı, İmam Zaman Əccalallahu Teala Zuhurəhu Şərifi bu gözəl gün, gözəl ay münasibəti ilə səmimi dildən, qəlbdən təbrik edirəm. Allah bu günümüzü cümləmizə mübarək qərar versin inşallah. Günün duasının qısaca mənasına diqqət edək, sonra izahı, şərhi barədə danışarıq. Günümüzə belə bir dua ilə giriş edirik, belə bir dua ilə başlayırıq. Allahümmə la təxzulni fihi li ta'arruzi məsiyyətik. Ey mənim Allahım, məni bu gün sənə qarşı törətdiyim günahlara görə rüsvay etmə. Amin. Və la tədribni bisiyati nəqmətik. Ey mənim Allahım, məni qəzəb şallaqları ilə vurma. Yəni etdiyim günaha, xəta, nöqsana görə məni qəzəb şallağınla cəzalandırma. Və zəhzihni fihi min mucibati səxətikə bimənnikə və əyadikə ya muntaha rəğbətir rağibin. Ey arzu edənlərin ən son arzusu, ümid edənlərin ən son ümidi olan Allah, bu gün məni öz minnət və qüdrətinlə qəzəbinə səbəb olan günahlardan uzaqlaşdır. Yəni, mən sənin qəzəbinə səbəb olacaq günahlar etməyim deyə belə bir dua edirik. Möhtərəm cəmaatımız, əziz möminlər, 6-cı günün duası keçən 5 gün, ötən 5 günə nisbətdə biraz sanki oruc tutan şəxs xof və təlaş içərisində Allaha yalvarır. Yəni artıq kimin qarşısında nə günah etdiyinin fərqinə varır. Artıq gün keçdikcə sənin ruhun saflaşır, mənəviyyatın artır, zülmətdən nura getdiyin üçün artıq sən o səhvi görə bilirsən, xəta və nöqsanları dərk edə bilirsən. Biz dünyaya keçən günlərin birində qeyd etdik, o ağ bələk və kəfən misalında dünyaya məsum olaraq gəlirik. İmam Cəfər Sadiq əleyhissalam buyurur, günah bir nöqtədir. Etdikcə elə bil bir ağ vərəqə, ağ kağıza bir nöqtə düşür. Digər bir günah eləyirsən, ikinci bir nöqtə. Artıq o qədər günaha məşğul olursan ki, ağ nurdur, qara zülmətdir. Günah büsbütün böyüyür və ağı bürüyür. Və insanlar da bu cür təsəvvür edək, birinin, məsələn, bir günahına görə insanlar illərin yaxşılığını unudur, illərin yaxşılığını ümumiyyətlə gözə nəzərə almadan gəlir. Əgər test etmiş olsaq, burada 100-ə yaxın sayımız var. Təsəvvür edək, ağ vərəqə bir nöqtə qoyub göstərsəm cavanlı qocalı hər birinizə ki, nə görürsünüz? Vərəqi görürəm deyən olmayacaq. Deyəcək, qara nöqtə görürəm. Yəni, insanlar ilk psixoloji cəhətdən də təsdiqin və təsbitin tapıb ki, insanlar pisi daha çox görür. Məsələn, sən birinə bir 10 il, 15 il yaxşılıq elə, ən tut, yəni bir yerdə adını çəkməz. 10 ilin, 15 ilin başında bir dəfə pislik olan kimi qara piyara başlayır və sənin əleyhüvə danışmağa başlayır. Və elə sözdəki sədaqət də belədir. Biri 40 il, 50 il, məsələn, düz danışır. Adamın ağzından bir kəlmə, bir yalan çıxmır. Camaat ona ləqəb olaraq, məsələn, düz danışan filan kəs demirlər. Amma 50 ilin başında bir dəfə yalanı aşkarlansın, 50 il bu düz danışmanın üstünə xət deyir, o yalancı filan kəsi deyirsən. Yəni, o bir yalan, 50 il düz danışma o statusun səndən alacaq gücə, qüvvəyə malikdir. O nöqteyi nəzərdən bəzi günahlar da insanın abrını aparır. İnsanın o həya hissi gedəndən, itəndən sonra abru, abirudur. Əslində, fars mənşəli sözdür, bizim leksikonumuzda işlənib. Çünki bizim bütün dillərdə, bütün xalqlarda, millətlərdə, danışıqlarında alınma sözlər var. Yəni, bu bir mənalı olaraq belədir. Yəni, məsələn, bizim öz dilimizdə M hərfi ilə, bilmirəm, diqqət etmişsiniz yoxsa yox, M hərfi ilə başlayan əksər sözlər ərəb dilindədir. Məsələn, müəllim, məscid, məhkəmə, mühəndis, memar, nə qədər müəllimə, məsələn, və s. Yəni, məsələn, bunların hamısına baxsaq, məscid səcdə sözü ərəb mənşəli, səcdə edilən yer. Müəllim və yaxud da müəllimə elm kökündəndir ki, elmun ərəb dilində bilgi, məlumat, öyrətmək mənasındadır. Həkim də, misal, mühəndis, həndəsə, fiqurlar, şəkillər, qrafiklər, ölçülər. Bir sözlə, bütün dillərdə olduğu kimi bizim dildə də mövcuddur. Bu abiru da bizim, yəni ab sudur. Məsələn, ov talış dilində də yaxınlığı var. Ru da üzdür. Yəni deyir, filan kəs, məsələn, deyir, abrun getməsin və yaxud da abrun getdi, abrım getdi. O üzün suyu var, ha? Üzün suyu gedəndə o biraz kobud da səslənsə, insan həyasızlaşır, sırtıqlaşır, çox-çox üzr istəyirəm. Sözün əsl mənası başa düşülsün deyə mən bunu öz dilimizdə işlətdiyimizi istifadə edirəm. O üzün suyu gedəndə adam utanmır, ar eləmir. Nə gəldi, edir, danışır. Əslində Allah insanın etdiyi günahı səttara lüyub olduğuna görə örtür, gizlədir. Amma bəzən görürsən insanın abrı artıq həyasızlıq eləyəndə, insanın həyası gedəndən sonra insan ar eləmir, abr eləmir. Yəni artıq o mərhələyə çatanda Allah onda insanı ifşa edir. Buyurur, Ənə əsturu qəbihən ba'də qəbih, bir iş gördüm, mən üstün örtdüm, sən yenidən elədin. Eyniliklə, məsələn də, o bizim dilimizdə var, üz verdikcə astar istəmə, onun bir dərin bir mənası var. Günün duasında artıq insan peşmançılıq, xovf, təlaş içərisindədir ki, artıq dərk eləyir ki, sonsuz, ucsuz, bucaqsız kainatın sahibinin qarşısında mən səhvlər eləyirəm. Yəni, baxın, insan nə vaxt narahat olur? Səhvini səhv biləndə, öz hərəkətinin yanlış olduğunu dərk eləyəndə. Amma sən nə qədər səhvi səhv bilmirsənsə, yanlış hərəkəti, yanlış ifadəyi yanlış kimi qəbul etməmsənsə, sən özü düz bilib elə haqq bildiyindən qarşı tərəfin üstünə gedirsən. Günün duasında birinci ifadə bu cür keçir. İlahi, məni bu gün sənə qarşı törətdiyim günahlarıma görə rüsvay eləmə. Yəni Allah, mən səhvimi başa düşmüşəm, bilirəm səhv eləmişəm, bilirəm günahkaram, amma mənim abırımı aparma, mənim o etdiyim səhv, xəta, nöqsanlara görə məni cəzalandırma. İmam Əli əleyhissalamın Kumeyl duasında bu cümləyə tam yaxın bir ifadəsi keçir. Buyurur, Allahümmə xfir liyə-zünubəl-ləti təhtikul isəm. Allahım, mənim ismət pərdələrimi yırtan, yəni insanı hörmətdən salan, insanlar tərəfindən onu cılızlaşdıran hərəkət və ifadələri olur. Buyurur, Allahım, mənim o günahlarımı bağışla ki, mənim ismət pərdələrimi yırta bilər, abırımı aradan apara bilər, məni hörmətsiz hala gətirib çıxara bilər. Allahümmə xfir liyə-zünubəl-ləti tunzilun niqəm. Allahım, bəlaların gəlməsinə səbəb olan mənim günahlarımı bağışla. Məsələn, bu epidemioloji vəziyyət, kütləvi ölüm hadisələri, ölümlərin qəfil baş vermələri əslində insanların etdiyi günahların nəticəsindədir. Allahım, mənim o günahlarımı bağışla ki, nemətlərin dəyişməsinə səbəb olur. Tuğayyirun ni'am. Yəni, onu mənə verəcəydin, amma mən bir günah elədim ki, onu mənə vermədin. Halbuki, mənə verirdin. Allahümmə xfir liyə-zünubəl-ləti təhbisüd-dua. Allahım, mənim günahlarımın, o günahlarımı bağışla ki, etdiyim duaların qəbuluna manedir. Bəzən deyirsən, dua eləyirəm, amma qəbul olmur. O duanın keçərli olması üçün mane olan günahların sahibi olanda insanın duası da qəbul olmaz. Allahümmə xfir liyə-zünubəl-ləti tunzilül bəla. Allahım, bəlaların nazil olmasına, bəlaların mənə gəlməsinə səbəb olan günahlarımı bağışla. Yəni, buradan aydın aşkar məlum olur ki, bizim etdiyimiz günahlar abrımızın getməsinə, bizə gələn ruzinin kəsilməsinə, xəstəliklərə, qəfil ölümlərə səbəb ola biləcək günahlar var. Və günümüzün duasında da ilahi, məni bugün sənə qarşı törətdiyim günahlara görə rüsvay etmə, abrımı aradan aparma. Və la təzribni bisiyati nəqmətik. Allahım, məni öz qəzəb şallağınla cəzalandırma. O el arasında var, deyir Allahın üç omağı yox, məsələn, əlinə alsın, bizi vursun. Amma verilən bəla elə Allahın qəzəbinə tuş gəlmək, onun elə çomağıdır məcazi mənada, onun elə bizim başa düşdüyümüz cəza metodudur. O nöqteyi nəzərdən üçüncü hissəsində buyurur: "Və zəhzihni fihi min mucibati səxətikə bimənnike və əyadik ya muntaha rəğbətir rağibin." Ey arzu edənlərin son arzusu, ümid edənlərin son ümidi olan Allah, məni sənin qəzəbinə səbəb olacaq günahlardan, xəta və nöqsanlardan qoru, saxla. Son olaraq bunu qeyd edim, Allah Teala Məryəm surəsində belə bir ayət-i şərifə Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmin vasitəsilə bizə buyurub ki: Bismillahirrahmanirrahim. Ya eyyuhellezina amenu və amilus-salihat. Səyec'alu lehumur-rahmanu vudda. Buyurur ki, innellezina amenu və amilus-salihat. O insanlar ki, Allaha iman gətirib və gözəl işlər görüblər. İnnellezina amenu və amilus-salihat və yaxşı işlər görüblər. Səyec'alu lehumur-rahmanu vudda. Allah onların bu əməlinin mükafatı olaraq, yəni həm Allaha iman gətiriblər, həm də insanlara xoş rəftar eləyirlər və Allahın salih bəndələri sırasına, cərgəsinə, zümrəsinə daxil olublar. Buyurur, səyec'alu lehumur-rahmanu vudda. Allah onların sevgi, məhəbbətin insanların qəlbinə salar. Əgər sən xoş əxlaq olsun, gözəl davranışa və mehriban insan olsun, səni Allah da sevəcək, Allah səni insanlara da sevdirəcək. Ona görə möhtərəm əzizlərim, möhtərəm cəmaatımız, bizi izləyənlər, çalışağın bu rəhmət, bərəkət, məğfirət ayında Allaha imanımızı artıraq və gözəl işlərin sahibi olaq və bunun nəticəsində də bizə həm Allah sevsin, həm də xəlqə bizi sevdirsin. Vəssalamu aleykum və rəhmətullah və barakatuh. Peyğəmbər alı Peyğəmbərə səlavat zikr. Allahümmə səlli əla Muhammed.